Salam əziz YouTube izləyicilərimiz. Sizinlə bu videomuzda deməli tabeli mürəkkəb cümlə haqqında danışacağıq. Əslində kanalda var. Birinci tabeli mürəkkəb cümlə var. Elə bir tabeli mürəkkəb cümlə var. Tabeli mürəkkəb cümlə pro var. Bir də tabeli mürəkkəb cümlə pro max da belə düşünə. Yəni çünki bilirsiniz bu ildən etibarən artıq MİQ imtahanında budaq cümlə növləri düşəcək. Ona görə də biz ətraflı şəkildə bunların hər birinə danışacağıq. Siz də izləyin. Bəyənə bilərsiniz, kanalımıza abunə ola bilərsiniz. O bir də görsən bəzi videolar 10-15 dəqiqə dərslərimiz haqqında nə bir reklam olar olmaz. Narahat olmayın. İşte, heç vaxtda videolarımız da olmur. Siz sadəcə bəyənə bilərsiniz, paylaşa bilərsiniz, bizə dəstək olmaq üçün rəy bölməsindən ürək sözlərinizi yaza bilərsiniz. Deməli bu video 2 hissəli olacaq. İndi birinci tabeli mürəkkəb cümlə haqqında nədirsə onlardan danışırıq. Daha sonra isə biz tabeli mürəkkəb cümlədə budaq cümlələri müəyyən eləmək, budaq cümlə növləri, ondan bağlı bizə düşə bilən suallar, nə bilim nə istəyə bilərlər və s. və ilaxı bunlarla çalışacağım, geniş şəkildə danışım, bu qapının orada sıx səhmət olmaz. Hə, keç alırıq videomuza. Deməli, birinci tabeli mürəkkəb cümlə. Tabeli mürəkkəb cümlə. Tabeli mürəkkəb cümlə nədir? Baxın, diqqətdən qulaq alsın. Tabeli mürəkkəb cümlənin belə bir tərifi var. Tərifi buradan yazıram, sonra onun açılışını izah edirəm. Deməli, tərif belədir ki, baxın diqqətlə. Budaq cümlə, budaq cümlə, yəni asılı olan cümlə. Budaq cümlə, baş cümlədəki, üzr istəyirəm, həyəcanlandı, işte. Baş cümlədəki, baş cümlədəki, bax, bir, buraxılmış üzvü ifadə edir. Buraxılmış üzv. Bax, bunu nəyə görə deyirəm? Yəni, buradan çıxan sualları düşünün. Buraxılmış üzvü. Buraxılmış üzvü. Yəni, üzvün yerində işlənir. Belə yazılır, üzvün yerində. Yerində işlənir. Bu, birinci tərif. Tərifin bir hissəsi. Məsələn, bu tip budaq cümlələr hansılardır? Burada yenə də baş cümlədə əvvəl gələ bilər, budaq cümlədə əvvəl gələ bilər. Məsələn, nümunələr gətirək, buraxım üzvün. Deyirik ki, mənə məlumdur ki, məlumdur ki, baxın, məsələn, Yunus evə gedir. Evə gedir. Baş cümləmiz hanı? Mənə məlumdur ki, baş cümlədə hansı cümlə özləri var? Bir xəbər var, bir də tamamlıq var, düzdür. İndi bunu sadələşdirsəm belə bir şey olacaq. Yunusun evə getməyi mənə məlumdur. Mənə məlumdur. Məlumdur kimə, mənə, nə? Yunusun evə getməyi. Nə peyda oldu burada? Mübtada. Bax, bizim bayaqki baş cümləmizdə mübtəda var idi. Yox idi ki. Deməli, burada budaq cümlə nə edib? Baş cümlədəki buraxılmış üzvün yerində işlənir. Və yaxud da əksinə. Deyirəm ki, kimi istəyirsən, çağır. Bizim birinci budaq cümləmiz gəlib, ikinci baş cümləmiz. Çağır. Baş cümlədə ancaq nə var? Xəbər var. İndi sadələşəndə olur. İstədiyini çağır. İstədiyini çağır. Çağır kimi? İstədiyini. Nə peyda oldu? Tamamlıq. Deməli, burada nə olmuşdu xanım? Baş cümlədəki buraxılmış tamamlığın, baş cümlədəki buraxılmış mübtədanı. Tərifin birinci hissəsini anladıq. Gəldik. İkincisi. Siz bunu başqa rənglə yazın. Şey olsun da. İkinci hissədə isə deyirik ki, baş cümlədəki, bax, qayda belə olur. Baş cümlədəki əvəzlik qəliblə altına xətt çəkirəm. İfadə olunmuş üzvü, nə bilim, üzvün yerində işlənir. Qısa-qısa yazıram. Yerində işlənir. Hə. Burada isə avtomatik mənim baş cümləmdə nə olmalıdır mütləq? Əvəzlik qəlib olmalıdır. Deməli biz bunu axtarmalıyıq. Əvəzlik qəlibi axtarmalıyıq ki, mənim sualımın cavabı olsun. Yəni, testə düşsə ki, hansı cümlədə budaq cümlə, baş cümlədəki buraxılmış üzvün yerində işlənir, onun cavabları bunlardır. Yox, əvəzlik qəlibi yerində işlənir. Gərək orada nərbi nə olsun? Əvəzlik qəlib olsun ki, mən onun cavabı kimi götürə bilim. Yenə burada da hər iki forma mümkündür. Deməli, baş cümlə, budaq cümlədən əvvəl gələ bilər. Deyirəm ki, fikrim budur ki, evə gedim. Evə gedim. Fikrim nədir? Budur. Bax, əvəzlik qəlib budur. Sadələşəndə baxın, baş cümlədə nə var? Cəmat. Mübtəda və xəbər var.
düzlüğünü sadeleştirirəm. Olur nə? Fikrim evə getməkdir. Nə demişdik? Demişdik ki, əgər məsdər və ya feil sifət xəbərdirsə, bir dənə mübtədanı ayırırıq. Qalan nə varsa nə edirik? Qatırıq ona. Yenə əlimdə nə qaldı? Mübtəda xəbər. Dəyişiklik oldu, sayda dəyişiklik var. Deməli, nə müəyyən elədim Məhruzə? Müəyyən elədim ki, burada bu da sümə nəyin yerində işlənib? Əvəzi qəlimin yerini. Və yaxud deyirəm ki, bu cümləni fərqli formada yazıram. Kimi istəyirsən, üz istəyirəm. Kimi istəyirsən, baxın, əvəzi qəlbini bərpa edirəm, onu da çağır. Baş cümlədə nə var? Xəbər var, bir də nə var? Tamamlıq var. Sadələşdirirəm. İstədiyini çağır. Əlimdə nə qaldı? Yenə tamamlıq xəbər. Düzdür. Dəyişiklik olmadı ki cümlələrin sayında. Deməli, əvəzi qəlbini ifadə olmuş üzvün yerinə işlənir dedikdə, mütləq və mütləq baş cümlədə nə olmalıdır? Əvəzlik qəlb olmalıdır. Bu ikinci. Bir də kənara çıxma bir hal var. Kənara çıxma bir hal var, xüsusi bir hal. Onu da buradan sizin üçün qeyd edirəm, yadınızda qalsın. O nədir? Üçüncüsü, deyirik ki, budaq cümlə, baxın belə bir şey düşə bilər sizə. Budaq cümlə baş cümlənin ümumi məzmunu ilə və yaxud məzmunu ilə bağlı olur. Bağlı olur. Hə, bu o deməkdir ki, oradakılar sadələşmir, məzmun əlaqələnir. Sən orada onu sadələşdirə bilmərsən. Çəkinişdən sonra danışaq. Gəl qabağa, gəl qabağa. Dərs keçirəm. Hə, bu da nə vaxt olur? Baxın, deməli, bizim tərifimizdə, tərifdə əks olunur bu ikisi. Bu da cümlə, baş cümlədə əvəzi qəlbindən ifadə olunmuş və ya buraxılmış üzvün yerləşdən. Tərifin tərkibində bu yoxdur. Bəs bunu hardan bilirik? Yadda saxlayın, bunun da iki dənə forması var. Birinci forma, şərt bağlayıcıları ilə formalaşan tabili mürəkkəb cümlələr, hansı ki, əgər, hərgah, indiki, bir halda ki, o, nə bilim nə, məsələn, deyirəm ki, əgər o oxsa məktəbə girər, sadələşdirmirik. Sadələşə bilmir və burada deyirik ki, budaq cümlə nə edib? Baş cümlənin ümumi məzmunu ilə bağlı olur. Sadələşmir. Bu birinci vəziyyət. İkinci vəziyyət, bu sözlərlə başlayan hərçənd düzdür və doğrudurla başlayan sözlərdir ki, cümlələrdir ki, onlar da sadələşmir. O yazıza gəlir, nə demişdik? Tabisi mürəkkəb cümlələr vardı, amma ancaq lakin və yaxud sadə olsun. Qabağına bir dənə ki, atırdıq, hərçənd atırdıq, düzdür, doğrudur atırdıq, dönüb o tabili mürəkkəb cümlə. Məsələn, deyirik ki, hərçənd akif danışır. Amma biz dinləmirik. Görürsünüz? Deməli, əgər mənə testə düşsə ki, budaq cümlə, baş cümlənin ümumi məzmunla bağlı olur, mən ya bu bağlayıcılarla işlənən mürəkkəb cümləni götürəcəm, ya da ki, bunlarla. Burada da bağlayıcı budur, bu ikisi ara sözdür. Yadımıza qalar. Demək, tabili mürəkkəb cümlənin tərifindən yola çıxaraq nə öyrəndik? Budaq cümlənin 3 funksiyası var. Ya baş cümlədə ki, buraxılmış üzvü yerləşdirəcək, ya baş cümlədə ki, əvəzi qəlbi yerləşdirəcək, ya da heç bir şey yerləşdirməyəcək, onun ümumi məzmunu ilə bağlı olacaq. Bu tabili mürəkkəb cümlənin əlifbasıdır, bunu bildirsə ölmür. Aydındır. Daha sonra. Bunda var da. Gözün bilər səni. Deməli, işıq yanır bunun. Hə, yanır. Videonu bəyənmisiniz? Bunu ne silən yerdə deyirəm? Şey yerdə gələk deyim. Ay, löfəmiz, nə gözəl löfəmiz. Bir löfə gündə nə qədər yazılar silinər ki? Yazıq löfə neyiniz? Mən də olsam o günə qalaram. Hə, deməli bunu bildik. İndi digər bir məsələ isə tabili mürəkkəb cümlədə ən çox düşən ikinci məsələ bağlayıcı vasitələrdir. Bağlayıcı vasitələr. Nə of. Tabisi mürəkkəb cümlədə iki dənə bağlayıcı vasitə vardır. Ya intonasiya var idi,
düzlüğü ya da ki tabeslik bağlayıcılar vardı. Burada bir çıkan çoktu. Burada bir çıkan çoktu. Ha, demeli yazılan buradan bağlayıcı vasiteler. Bağlayıcı vasiteler. Aydındır. İşte buradan videomu keserim bunu ayrıca izah edeyim. Tabiri mürekkep cümle, ümumi anlayış, bağlayıcı vasiteler. Sonra budak cümle ne bilen? Yaxşı var aslında. Videomu keser edeyim. Problem yoktur. Yaşasın Kapkat programı. Demeli. Elə bilin ki buradan təsəlli. Bağlayıcı vasiteler. Tabiri mürekkep cümle, budak cümle, baş cümle bağlayan 4 cür bağlayıcı vasite var. 4 cür bağlayıcı vasite var. Bunun birincisi elə bağlayıcı, intonasiyadır. Belə yazaq buradan başlayalım. İntonasiyadır. Yəni intonasiya nədir? Elə bil ki heç bir şey yoxdur da digər olanlarda. Əlaçsızlıq, yəni əlaçsız qalıb intonasiyanı götürəcək. Yəni bizim bildiyimiz vergül. Bax yenə deyirəm ama o demək deyil mən vergül gördüm. O yes, gedim onu gördüm. Yoxdur belə bir şey. Deməli digər sayacağım 2, 3 və 4-cü elementlər orada olmamalıdır ki. Hə Yunus, mən nə götürüm oradan? İntonasiya götürürüm. İntonasiyanı olanda baş cümlədə əvvəl gələ bilər. Düzdür? Budaq cümlədə əvvəl gələ bilər. Fərq eləməz. Yəni buradan bir vergül işarəsi qoyun, biləsiz ki söhbət nədən gedir. Məsələn, deyirsən, bilirəm. Belə bir şey var. Gizli-gizli alışmısan, yapmısan. Gizli-gizli alışmısan. Nə bərpa eləyə bilərəm bura? Ki. Yəni kini bərpa eləyirəm. Düzdür, kini bərpa eləyirəm. Məyən eləyirəm ki baş cümlə əvvəl gəlir. Amma budaq cümlə əvvəl gələnə deyirəm ki, məsələn, gəl deyirəm, gəl də. Burada nə bərpa eləyirəm? Sağ səni bərpa eləyirəm. Yəni, gəl deyirəm sə, gəl. Onu deməli, intonasiyaya bağlayanda baş cümlədə əvvəl gələ bilər, budaq cümlədə əvvəl gələr, hardan müəyyən eləyirəm? Ya ki, ya da ki, sana tətbiq eləyirəm və müəyyən eləyirəm ki, nədir? Birinci oldu intonasiya. İkinci, biz morfologiyadan öyrənmişdik ki, bağlama anlayışı nəyə aiddir? Bağlayıcıya aiddir. Düzdür, bağlayıcılar. Bağlayıcıların da tabelik bağlayıcılar demişdik ki, tabeli mürəkkəb cümlənin tərəflərini bağlaya bilər. İndi bir amma ancaq lakin nə var? O hərçənd doğrudur. Ondan da danışacaq. Deməli, bu tabelik bağlayıcılarını biz iki formada ayırırıq. Deməli, aydınlaşdırma və səbəb bağlayıcıları olanda adətən baş cümlə, budaq cümlədən əvvəl gəlir. Bir dənə kinin istisnası var, onu birazdan sizə deyəcəm. Aydındır. Məsələn, deyirəm ki, Akif ağlayırdı. Vergül, çünki atası onu aparmadı. Atası onu aparmamışdı. Çünki bağlayıcısını görsəm, avtomatik baş cümlə, budaq cümlədən əvvəl gəlir. Sadələşən tərəf budaq cümlədir. Yox, əgər güzəşt və şərt bağlayıcıları olsa, güzəşt, şərt, hətta burada bonus belə bir şey yazıram. Qarşılaşdırma bağlayıcıları. O, daha doğrusu güzəştin qabağında yazımı, qoy, qarışmasın. Plus, qarşılaşdırma bağlayıcıları, amma ancaq lakin. Bunlarda isə nə əvvəl gəlir? Budaq cümlə, baş cümlədən əvvəl gəlir. İndiki oxumursan, məsələn, heç olmasa, bunu yazsın, bir fərqli cümlə alınır. İndiki oxumursan, bizdən nə istəyirsən? Bizdən nə istəyirsən? Bayaqlı cümləni yazıram, elə o hərçəndən olanlar. Hərçənd biz eşitmişik, lakin heç kəsə demirik. Bu ikinci bağlayıcı vasitə. Üçüncü bağlayıcı vasitə isə ədatların köməyi ilə ola bilər. Ədatlar. Deməli, burada müəyyən edirəm ki, ədatlar da aydındır. Nə edə bilər? Tabeli mürəkkəb cümlənin tərəflərini əlaqələndirə bilər. Deməli, ədatın da bağlama funksiyası var. Ədatın da əlaqələndirmə funksiyası var. Bax, çaşdırmayın bunu, sizə deyirəm. Bəzən elə bilir ki, bağlama funksiyası ancaq bağlayıcı aiddir, amma belə deyil. Tabeli mürəkkəb cümlədə görür ki, hətta ədatlarında, tabeli mürəkkəb cümlədə hətta görə bilər ki, modal söz, yəni ara sözlərin də bağlama forması var. Məsələn, ədatlardan say üstü 2 ilə işlənən da ədatı və m ədatı, modal sözlərdən bayaq dediyim
doğrudur, düzdür tipli sözlər, yəni bu ara sözlər bağlama vasitəsi ola bilər. Bu bağlama vasitələrində bir mənalı olaraq, bir mənalı olaraq budaq cümlə baş cümlədən əvvəl gəlir. İstisnasız. Aydındır, budaq cümlə baş cümlədən əvvəl gəlir. Məsələn, sa plus da ilə olanlar. Deyirəm ki, dərsini yaxşı oxusa da cavab verə bilmədi. Yəni, burada sa plus danı gördüm. Da burada başqa bir şey eləmək lazımdır. Budaq cümlə əvvəl gəlir. Yadda qalar. Sonra, ikincisi, mədatı ilə. Evə girdi mi, tortu yandıraq. Mi ədatı. Hə, bəzən yadda saxlayın. Mi ədatı, əgər bağlayıcı vasitə isə, budaq cümlə əvvəl gəlir. Bunu müəyyən eləmək üçün ən rahat yolu bu mi ədatının işləndiyi feili bağlamaya çevirməkdir. Yəni, girəndə. Eləyə bilirəm günə, evə girinə tortu yandırır. Fikim çatdı mı? Amma bəzən elə bilirlər ki, elə mən mi ədatını gördüm, ura, götürün bunu çək. Bağlacı vasitə elə deyil. Məsələn, yazıram bura. Eşitdiniz mi? Akif hara gedir? Akif evə gedir. Nəsə belə bir şey yazar. Akif evə gedir. Bu mi ədatı. Baxın, burada eşitdiniz mi ki, əlavə elə bilirəm, eləyə bilirəm. Burada baş cümlə əvvəl gəlib. Burada eşitdiniz mini feili bağlamaya çevirə bilirəm, çevirə bilmirəm. Deməli, buradakı mi bağlayıcı vasitə filan deyil. O sadəcə sual intonasiyası yaradır. Mi o vaxt bağlayıcı vasitədir ki, orada budaq cümlə əvvəl gəlir. Bir daha deyirəm. Minin qoşulduğu sözü feili bağlamaya çevirə bilmirsən sən. Budaq cümlə əvvəl gəlməyibsə, oradakı minin bağlayıcı vasitə olmaq üçün bir şansı, bir haqqı yoxdur. O sadəcə sual adatıdır. Bitdi. Yada qalar. Amma burada baxın, görün, sual yaradıb. Sual məzmunu var burada. Yox, görsün, deməli, öz funksiyasında deyil. Sonra, doğru, düzdür tipli sözlərlə, yəni burada əslində yazmışdır da, hərçənd. Onu bir dənə buraya əlavə edirsiniz, qutarda getdi. Bu da belə, keçək bağlayıcı söz anlayışına. Silə bilərəm, mea krinzi vayət bur. Mən maksimum burada bağlayıcı sözlərdən biraz ehtiyatlı olun. Niyə? Çünki bağlayıcı söz standart olaraq biz abitirin vaxtının ağlımıza belə qalıb ki, hə, bağlayıcı söz nədir? Sual əvəzliyi. Hamı da bunu belə qəbul edir. Amma bu belə olmaya da bilər. Yəni, illa ki, mən gedim sual əvəzliyi axtarım, bunu ağlınızdan çıxardım. Bağlayıcı sözün qeyri-adi bir özəlliyi var. O da nədir? Tabellik intonasiyası yaradır. Kim çatdı? Tabirlik intonasiyasını yaradı. Məsələn, belə deyək ki, baxın bura, yazıram ki, dərsini bilmir. 2 alacaq. Məsələn, burada asılı intonasiya görürsünüz, dərsini bilmir, 2 alacaq. Düzdür, amma bir dənə bunun qabağına kim yazıram? Cümlə intonasiyasına baxın, kim dərsini bilmir? Gördünüz necə dəyişdi intonasiya? Bax, bu bağlayıcı sözdür. Burada nə bir yola çıxa bilərsiniz? Nəsə, bununla işim yoxdur. Bağlayıcı sözü yazıram bura. Deməli, bağlayıcı söz. Bağlayıcı söz. Bağlayıcı söz, tabiri mürəkkəb cümlədə budaq və baş cümləni bağlayan vasitələrdən biridir və bu element bir mənalı olaraq tabiri mürəkkəb cümləyə aid anlayışdır və bağlayıcı söz funksiyasına işlənmiş sözlər öz ilkin morfoloji xüsusiyyətini demək olaraq itirirlər. Məsələn, sual əvəzliyi sual yarada bilmir. Acı bir nümunədir. Sual əvəzliyi sual yarada bilmir. Yenə deyirəm, bağlayıcı söz illa ki, sual əvəzliyi olmalıdır, belə bir şey də yoxdur. Bunun bağlayıcı sözün xoşladığı şey nədir? Bağlayıcı söz varsa cümlədə, qeyd şərtsiz olaraq budaq cümlə baş cümlədən əvvəl gəlir. Qeyd şərtsiz olaraq. Və əgər bağlayıcı söz varsa cümlədə, bağlayıcı söz varsa cümlədə, bunun ikinci məsələsi olur ki, o tabili mürəkkəb cümlə demək olar ki, sadələşən tabili mürəkkəb cümlədir.
Çünkü bağlayıcı söz özü belə cümlə özüdür. Kim çatdı? Məsələn, bayaqki elementlərin heç biri cümlə özü deyil. Bu, o tabili mürəkkəb cümlədə yeganə bağlayıcı vasitəli ki, cümlə özü olur. Ədat cümlə özü olur, xeyr. Modal olur, xeyr. Bağlayıcı olur, xeyr. İntonasiyalı cümlə özümüz də yoxdur. Bu yeganəsidir ki, o cümlə özüdür. Məsələn, baxın bura. Burada belə bir şey yazın. Bu birinci məsələ. İkinci məsələ. Bağlayıcı söz cümlə özüdür. Cümlə üzvüdür. Bağlayıcı söz funksiyasını itirib. Funksiyasını itirmiş əvəzlikdir adətən. Nə əvəzlik bilə görür, nə əvəzlik olmaqdır. Funksiyasını itirmiş əvəzlikdir. Yəni, əlavə bir funksiya qazanıb. Bu da nədir? Məsələn, mən cümlə qururam. Deyirəm ki, kim ki, bu kiyə diqqət edin, sizə deyəcəm. Kim ki, vətəni sevir, kim ki, vətəni sevir, vətən də onu sevir. Vətən də onu sevir. Diqqət edin. Nə edir? Sevir. Kim? Kim? Cümlə özüdür. Cümlə özüdür. Aydındır. Nəyi vətəni? Məlumlar, bax, yadda saxlayın. Bağlayıcı söz, bağlayıcı söz yerinə iştirak edən hər hansı bir sözün iki funksiyası var. Bir, cümlə özüdür. Cümlə özüdür. İki, tabiri mürəkkəb cümlədə budaq sözünə baş cümləyə bağlayıb, bağlayıb. Məsələn, sizə sual düşə bilər, altına xətt çəkilmiş söz, hansı cümlədə altına xətt çəkilmiş söz iki funksiya daşıyır. Hansı cümlədə altına xətt çəkilmiş söz cümlə özü olmaqla yanaşı digər bir funksiyada daşıyır. Birinci söhbət bunlardan gedir. Çünki bunun hal-hazırda iki funksiyası var. Bir, cümlə özü olmaq, iki, bağlayıcı vasitə olmaq. Və özəlliyi orasındadır ki, bu bağlayıcı vasitənin, əgər mən bu cümləni sadələşdirsəm, bu buxarlanıb gedəcək. Buxarlanıb gedəcək. Məsələn, nə olacaq? Vətəni sevəni vətən də sevər. Görürsünüz? O tamlıq budaq cümləsi. Burada adətən bağlayıcı sözlə əlaqəli bir qarşılıq sözü işlənir. Kimi? Onu. Digər bir məsələ. Digər bir məsələ. Bu bağlayıcı sözlərdə bir məsələ. Bu iki ədatını yaddan çıxartmayın. Niyə? Çünki bağlayıcı sözlər ədatla işləməyi sevirlər. Ədatsız da işlənə bilər. Kim vətəni sevir? Kim ki vətəni sevir? Amma bəzi sözlər var ki, bəzi sözlər var ki, baba bu vacibdir, ha, bəzi sözlər var ki, onlar bizə ki ədatı köməlir ki, mən məyən edim ki, o bağlayıcı sözdür, yoxsa bağlayıcı söz deyil. Fikir verin, yazıram. O adama güvənin ki, o adama güvənin ki, sir saxlayabilir. İndi fikir verin. O adam ki, sir saxlamır, sir saxlamır. Ondan qaçın. Baxın, tabili mürəkkəb cümlədə əvəzlik qəlib deyilən bir şey də var. Əvəzlik qəlib deyilən bir şey də var. Əvəzlik qəlib baş cümlənin tərkibində olur, nəmi sadələşən bu daxışına bayaq dedik ki, onun yerinə gəlir və s. və ilə. İndi burada iki dənə o var. Bax, biz öyrəşmişik ki, bağlayıcı söz olmalı sual əvəzliyi. Belə bir şey yoxdur. Buna yapışmayın. Heç vaxt. Bura baxın. O adam ki, sir saxlamır. Kim ki, sir saxlamır? Bax, görsünüz, yerinə qoya bilirim. Kim sir saxlamır? Kim sir saxlamırsa, o adam ki, sir saxlamır. Kini silin, o adam sir saxlamırsa. Deməli, buradakı o adam ki, ifadəsi nə kimi iştirak edeyim? Bağlayıcı söz kimi. Buna aiddir. Baxın. O zaman... O yer, nə bilim, o vaxt, bax, bu tipli sözlər. Əgər bunlar ki ədatı ilə görsəz, cümlədə iki gözünə, ki ədatı ilə görsən, bağlayıcı sözdür. Məşhur bir şeir var. O gün ki fəsli yaz olur. Baxın, yəni o vaxt, o zaman ifadəsidir, yəni zaman məzmunda. O gün ki fəsli yaz olur, bağlayıcı sözdür. O zamandan, məsələn, iki fərqli formada işlədirəm sizə. Yazıram ki, Əfruzə o zaman gəldi ki, hava açılmışdı. Hava açılmışdı. Sadələşəndə belə olur. Əfruzə hava açılanda, dəyişilən tərəf hansı oldu? Hava açılanda gəldi.
Əfruzə hava açılanda gəldi. İndi bax. O zaman ki Əfruzə gəldi, hava açılmışdı. İndi burada nə olur? Əfruzə gələndə zaman hava açılmışdı. Gördünüz? Bax, yenə deyirəm. O vaxt, o yer, o zaman, nə bilib, o gün, bu tipli ifadələr. Əgər ki ədatı inandısa, ki ədatı inandı. Zaten bunu bağlayıcıdan qarışdıran var burada. Yoxdur ki, ki ədatı inandısa, bilməli olaraq bu nədir? Bağlayıcı sözdür. Deməli, o tərəf budaq cümlədir. O sadələşməlidir. Yox, bunlarsızdırsa, o baş cümlədir. Deməli, ora sadələşməməlidir. Yadımıza qalar. Var buradan bir sual. Nə tər izah edirəmsə. Bəyəndiniz videonu? Hala, bəyəniblər. Bəyənib. Az qalıb, baba, bir 8 il qalıb tipi almağımı. Silirəm. Hə, indi gəldik. Bu məsələ, indi biz danışırıq. Tabeli mürəkkəb cümlənin sadələşməsi. Ən vacib məsələ. Bəli, niyə bu qədər danışırız? Çünki tabeli mürəkkəb cümlə özü bu qanlığına kitabdır. Bizdə də miqdə orada oturanlar, o əcdahalar olur, o suyun qabağını kəsən, su gəlmir. Bax, o tipdə düşünənlərdir ki, nətər eləyək ki, yəni, yeni fokuslar çıxardaq, yeni qramatika, müdaxilələr eləyək, cəmatın əsəblərini körüyək. Görürsünüz, hələ sizi unutmamışam. Cəmatın əsəblərini körüyək. Ona görə də nə eləmək lazımdır? Biz hazır olmalıyıq ki, gedib orada sürprizlərlə qarşılamayız. Məsələn, tabeli mürəkkəb cümləni bir də gördüm, mabeli mürəkkəb cümlə yaza bilərlər. Problem yoxdur. Gülzarı günlər yazmamışdılar. Oldu, oldu da. Utanan oldu, yoxsa hələ elə də gedir. Elə də gedir. Hə, davam elə. Deməli, tabeli mürəkkəb cümlənin sadələşməsi. Yəni, burada hələ ki, miqdə indiyək müştirak eləməyən saflar var da. Aydın da, indən olaraq hazır edəm ki, gəlib orada yəni, sizin o şovlarınızdan şey olmasınlar. Pəşmürdə hal olmasınlar. Yazıqdılar. Adamların arzuları var, xəyalları var. Tabeli mürəkkəb cümlənin sadələşməsi. Tabeli mürəkkəb cümlənin sadələşməsi. Sadələşməsi. Hə, bu nədir? Bu nədir? Bayaq nə dedim? Heç də bütün tabiri mürəkkəb cümlələr sadələşmir. Testdə düşsək istənilən budaq cümlə sadələşir, səhvdir. Bayaq nə dedim? Üçüncü bir tip var deyə, ümumi məzmunla bağlı olan. Yarısıda qaldı da hansılarıdır? Deməli, indi tabiri mürəkkəb cümlənin sadələşməsi. Tabiri mürəkkəb cümlənin sadələşməsi mümkündür. Təsiflənməyən formalarla. Aydındır. Yəni, baxın, buradan yazıram. Bir dənə buna diqqət edin. Tabeli mürəkkəb cümlə sadələşə bilər. 1. Təsiflənməyən feillə təsrif. Qoy belə yazın da sizin üçün. Buradan bir-bir onu izah edeyim. Buradan yazın. Deməli, birinci məsələ. Təsriflənməyən feillə. Yəni, söhbət nədən gedir? Məsələr, feil, sifət, feili bağlama. Bax, təsriflənməyən feil yazmışam, amma bura başqa bir şey yazmamışam. Təsriflənməyən feillə. Məsələn, deyirəm ki, Biz düşünürük ki, məsələn, danışmalıyıq. Bu biraz cümlə olacaq, bu bir rahat cümlə yazım da. Nə məcburdir? Kim gəlsə, otursun. Otursun. Sadələşdirirəm, bu da cümlə burada axı. Bu çevrilməli təsviflənməyən feillərdən birinə. Olur nə? Gələn otursun. Gələn otursun. Bax, nə etsin? Otursun. Kim? Gələn. Təsviflənməyən formadan sadələşdi. Bu niyə yazıram? Diqqətli olun. İkincisi, sadələşə bilər. Feili birləşmə ilə. İndi baxın bura. Yazıram bura ki, kim tez gəlsə otursun. Sadələşdirirəm. Tez gələn otursun. İndi mən deyə bilərəm burada budaq cümlə feili sifətlə sadələşir. Yadınıza gəlir nə demişdi? Birləşmə ilə ifadə olunan üzvə morfoloji ad verə bilmərik. Yadınıza qalar. Deməli, otursun kim? Tez gələn. Fərq nə oldu? Burada sadələşmə nə ilə idi? Feili sifətlə. Burada nə ilə idi? Feili sifət tərkibi ilə. Bax, bunu ona görə sizə deyirəm. Amma diqqətli olun. Birə görün sadələşdirdin. Baxdın ki, burada feili sifət var. Cavab götürdün, yandı. Olmaz.
Ve üçüncüsü. Üçüncüsü ola bilər ismi birləşməklə. O da hansı ismi birləşmədən söhbət gedir? O məhzlər ki, qabağında yerli kal var idi. Məsələn, deyirəm ki, mən bilirəm ki, məsələn, Yunus yaxşı oxuyur. Sadələşdirirəm. Yunusun yaxşı oxumağını, bax, oxuduğunu olsa nə olacaq? Xeyli birləşmə. Oxumağını bilirəm. Nəyi bilirəm? Yunusun yaxşı oxumağını. Nə ilə sadələşdi? İsmi birləşməklə. Amma yenə də mənə nə köməkdir? Təbii ki, təsirlənməyən fəli köməkdir. Amma mən burada, buna deyə bilərəm, fəli birləşmə. Bayağı məstər deyə bilərəm, deyə bilmərəm. Bax, maksimum test fırıldaqlarıdır. Ha, diqqətli olun. Hansı cümlə, tabili mürəkkəb cümlə digərlərindən fərqli formada sadələşir. Yəni, ya dördü bunların birindən biri, o birindəndir. Kim çatdı? Məsələn, ola bilər ki, dörd dənəsi birləşməklə sadələşsin, biri sadəcə fəillə. Deyə bilərik, onda bir şey olacaq da. Fəil isvət tərkib olacaq. Və yaxud ola bilər ki, dördü fəili birləşmələ sadələşsin, biri ismi birləşmələ və ya əksinə. Dördü ismi birləşmələ sadələşsin, biri fəili birləşmələ sadələşsin. Yadımıza qalar. Nə o problem ki? Neçə dəqiqədir orada? 31 dəqiqə. Deməli, biz nədən danışdıq? Biz burada danışdıq tabili mürəkkəb cümlənin ümumi anlayışından, tabili mürəkkəb cümlədə bağlayıcı vasitələrdən, tabili mürəkkəb cümlənin sadələşməsindən. Bunlardan danışdıq. Qorxu, zad, narahatlıq filan belə şeylər yoxdur ki. Hə, keçəcə budaq cümlənin növlərinə. Əslində, budaq cümlənin növlərini orada 12 dənə budaq cümlə var da. 12 dənə, 10. Məsələ nədir? Məsələ odur ki, bilmək, onu necə qruplaşdırım ki, cəmaat yorulur, izləyən yorulmasın. Yəni, uzun-uzarı danışmaq olar əslində. Uzun-uzarı danışmaq olar. Amma düt-düt də kəsə bilərəm. O problem deyil. Yaxşı, onda belə eləyək də. Deməli, budaq cümlənin növləri. Birincisi, yadda saxlayın. Budaq cümlənin növləri qeyri-adi, fantastik bir məsələ deyil. Həqiqətən deyil. Yəni, mən şəxsən bu dəqiqə düşünürüm ki, budaq cümlənin növlərinə aid nə qeyri-adi bir video çəkmək olar ki, və yaxud da ki, zatən səhv olmur. Yəni, biz yetişkin insanlarıq. Abdüyəndə onsuz da budaq cümlənin növü düşmür. Burada bir dənə məsələ var, o da bizim sual verməyimizdir. Sual verib tapacaq. Bir də ümumi qramatik qaydalar var ki, mən onları siz ümumiləşdirib çəliyim, bir-bir budaq cümlədən bir danışım, bilməm, bu nə tər qurum ki, bu maraqlıdır. Deməli, nə inirik? Birincisi, mübtəda budaq cümləsi. Mübtəda budaq cümləsi. Mübtəda budaq cümləsi. Mübtəda budaq cümləsinin əvəzlik qəlibi, yəni bildiyimiz adlı halda olan işarə əvəzlikləri olmalıdır da. Hə, o, bu, elələri, belələri, eləsi, beləsi və bunlar. Əvəzlik qəliblər bunlar olmalıdır. Yəni, mübtəda budaq cümləsinin iki forması var. Burada baş cümlədə budaq cümlədən əvvəl gələ bilər və ya əksinə budaq cümlədə baş cümlədən əvvəl gələ bilər. Standart olaraq baş cümlə əvvəl gəlirsə 2 olur, budaq cümlə əvvəl gəlirsə sasa olur. Ən populyarları. Baş üzvlərlə bağlı olan budaq cümlələrdə qeyri-adi bir şeylər olmur. Hə, məsələn, nümunə. Deyirəm ki, baxın, yadımdadır ki, avtomatik sual yaranır. Nə? Nə nəyin sualıdır? Mübtədə. Yadımdadır ki, o bizə gəlmişdi. O bizə gəlmişdi. Onun bizə gəlməyi yadımdadır. Və yaxud budaq cümlə əvvəl gələndə deyirəm ki, kim dərsi bilməsə alacaq 2. Yəni, o 2 alacaq. Dərsini bilməyən 2 alacaq. Oldu mu? Bir də ən populyar mübtədə budaq cümlələri. Baxın, yazıram bura. Qəribədir ki, nə bilim, 2 il idi ki, Süleyman Aleyhisselam məşhur şeydir. 4 ay vardı.
Bəziləri çalışıb zəflik budaq cümləsi götürür. Götürməyin. Mənə elə gəlir ki, mübtədə budaq cümlələrdir. Aydındır. Bu belə. Xəbər budaq cümləsi. Xəbər budaq cümləsinin bir gözəl cəhəti var. Nədir? Xəbər budaq cümləsində əvəzlik qəlib. Əvəzlik qəlib. Mütləq iştirak edir. Mütləq iştirak edir. Yəni, o buraxıla bilmir. Buraxıla bilmir. Yəni, budaq cümlə növüdür. Və ikincisi, ismi xəbərli olur. Yəni, baş cümləsi belə yazın. Baş cümlə ismi xəbərli olur. Yəni, heç bir halda mümkün deyək ki, feyli xəbərli olsun. İsmi xəbərli olur. Bunda budaq cümlə əvəzi qəlibi nədir? İşarə vəzinə dır, idi, mış artırın olar. Odur, budur, ondadır, bundadır, ondandır, bundandır. Ona görədir, buna görədir, onun üçündür, bunun üçündür. Fərqi yoxdur. İstənilən əvəzi qəlibə bir dənə dır və idi, imiş, deyil sözünü artırın. Dönülür xəbər budaq cümləsi. Əvəzi qəlibə görə. Məsələn, bunun da iki forması var. Birinci forma, baş cümlə, budaq cümlədən əvvəl gəlir, orada da işlənir ki, aydın, məsələn, deyirəm ki, məqsədim budur ki, migə girim. Məqsədim nədir? Migə girməkdir. Aydın, ikincisi isə, budaq cümlə, baş cümlədən əvvəl gəlir, ortada işlənərsə. Məsələn, deyirsən ki, kim cinayəti görsə, şahid də odur. Odur. Şahid cinayəti görəndir. Şeydir, əvəzlik qəlibdə, xəbər budaq cümləsinə rast gəlmiş populyar əvəzlik qəliblər. Baxın, burada sizin içini yazıram. Yadda saxlayın. Ondadır. Nə bilim, da həm də bundadır, da onu bir də yazmıram. Ona görədir. Onun üçündür. Məsələn, bütün bunlar onun üçündür ki, sən yaxşı oxuyasan. Bütün bunlar sənin yaxşı oxumağın üçündür. Aydındır, yadınıza qala. Onun üçündür, ona görədir. Sonra özüdür. Kim sənə dəli desə, dəli onun özüdür. Dəli özüdür. Bu formada əvəzi qəliblər qarşınıza çıxa bilər. Sonra elədir, belədir. Məsələn, bizim fikrimiz belədir ki, xəbər budaq cümləsidir. Aydındır. Yəni, əvəzi qəlib, hansı cümlə özüdür? Budaq cümlə növüdə odur. Həfidən, de. Nəsə var qaranlıq? Tamam, standart vəziyyət. Yazın bunları. Şəklini çəkdi. Neçə dəqiqədir, tamam. O da bin buradayıq. Dilini başa düşür də hər kəs, hə? Qızıl qaydalar, ay nəmi, brilliant qaşlı şeylər. Bildiyiniz Azərbaycandır, yəni burada qeyriyyatı bir şey, ay qızıl qayda, biz, yoxdur burada belə şeylər. Adam elə gülməli gəlir o şeylər, yəni, nədir, qızıl, hə, de. Gəl, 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 deməli, davam edək, sonra nə var orada, deməli, təyin budaq cümləsi, ən gözəl budaq cümlələrdən biri. Yəni, bununla zəflik budaq cümləsinin ortaq sözləri var. Əvəzli qəlib olaraq. Təyin budaq cümləsi. Təyin budaq cümləsi. Bunun əvəzli qəlibləri bildiyimiz işarə əvəzliklərinin standart forması. O, bu, elə, belə, həmin. Bunlardır. Məsələn, şeydə deyirik, Müsbəti Fəxrəddin, mən haman Rüstəməm ki. Bax, bu əvəzli qəlibdir. Hansı Rüstəm? Deyir, nə bilim, Heydər bəyin evinə od vurdum, nə bilim, oğlum, nə bilim, belə elədim, elə elədim, oğlum deyirəm. Deməli, bunun iki forması var. Baş cümlə, budaq cümlədən əvvəl gələr, burada işlənər ki. Və ya budaq cümlə, baş cümlədən əvvəl gələr, burada işlənər sa. Məsələn, deyirsən ki, mənə elə şagird lazımdır ki,
lazımdır ki, ardını yazım, dərslərini yaxşı oxusun. Mənə dərslərini yaxşı oxuyan şagird lazımdır. Aydındır və bu da cümlə əvvəl gələn. Deyirsən ki, Əfruzə kimə dərs desə, o şagird şanslıdır. Şanslıdır. Hansı şagird şanslıdır? Əfruzənin dərs dediyi. Dualarımız sizləndir. Daha sonra, təyin budaq cümləsində elə bir qeyri-adi məsələ yoxdur. Adətən yadda saxlayın ki, poetik ifadələrdə ən gözəl işlənən təyin budaq cümlələri olur. Mən bir solmaz yarpağam ki, sən elə bir zirvəsən. Bunlar ən popüler təyin budaq cümlələri olur. Yadda saxlayın. Bunun yazığının elə bir qeyri-adi bir vəziyyəti yoxdur. Sonra tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsi də tez tapıla bilən, asan müəyyən edilə bilən, sualı asanlıqla ortalığa çıxan bir budaq cümlədir. Bunun da iki forması var. Baş cümlə budaq cümlədən əvvəl gələr işlənər ki, budaq cümlə baş cümlədən əvvəl gələr ortada işlənər sa. Məsələn, deyirsən ki, baxın, çox rahat. Bilirəm ki, avtomatik sual yaranır. Görsünüz. Və yaxud da deyirsən ki, bax, Əfruzə kimə dərs desə? Əfruzə kimə dərs desə? Onu mükafatlandırın. Bunu nəyə görə yazdım? Budaq cümləyə güvənmək olmaz. Çünki budaq cümlədə necə cür istəsən baş cümlə törəyə bilər. Əfruzənin dərs dediyini mükafatlandırın. Bilirəm ki, Şirməmməd evə gedib və s. bəyləx. Yəni, tamamlı və təyin budaq cümlələrində elə qeyri-adi, futuristik bir məsələ yoxdur. Nə də ona mən burada böyük bir vaxt sərf eləmək istəmirəm. Çünki bizi zəhblik budaq cümləsi gözləyir. Burası da okeydir. Yazmaq, çəkmək, yazmaq, dinləmək, məlim o qədər bunu ucularsın. Nə çəkəyəm bunu? Hə, əfsanə? YouTube-a da yəqin. Sabahda qoyaram. Zəhflik budaq cümlələri. Zəhflin 6 mənövü var idi, düzdür mü? Elə deyil, zəhfliyin 6 mənövü var idi. Deməli, 6... Xanım sayıb. Deməli, 6 dənə də şey var. Budaq cümlə növü var zəhflikdə. Aydındır. Deməli, burada birincisi tərzi hərəkət budaq cümləsi. Tərzi hərəkət budaq cümləsinin əvəzli qəlibləri şeylə tanışdı. Təyin budaq cümləsi tanışdı. Bir də həmin burada getmir də. Burada da var, məsələn, elə belə. Bunun da iki forması var. Məsələn, baş cümlə budaq cümlədən əvvəl gəlsə, ortada işlənər ki, deyirsən ki, o elə danışır ki, adamı gülmək tutur. Gülmək tutur. Və yaxud da ikinci budaq cümlə baş cümlədən əvvəl gəlir, ortada işlənmişsə, və yaxud necə istəyirsən, elə də danış. Necə istəyirsən, elə də danış. Dürsünüz, əvəzli qəlib. Taliyə əvəzli qəlib həll edir. Çaşıb bağlayı sözə aldanmayasınız. Hə, adamı güldürəcək şəkildə danışır. Adamı gülmək tutacaq şəkildə danışır. Yəni, bu formada. Sonra, tərz hərəkət budaq cümləsi, zaman budaq cümləsi. Hə, bura diqqət edin. Zaman budaq cümləsi. Bu nəvəzi qəlibləri budur. O vaxt, o zaman, nə bilim, nə və s. və ilə. Bunlarla formalaşan tabili mürəkkəb cümləli. Zaman budaq cümləsinin, bir dəhəm bura diqqət edin, bunu biliriz, qov, bunu görəklə yazım, xüsusi olaraq bilinsin ki, burada nədir. Bunun birinci standart vəziyyəti, hamıda olduğu ki, baş cümlə, budaq cümlədən əvvəl gələr, ortada işlənər ki, deyirəm ki, mən o vaxt ayıldım ki, atam işə gedirdi. Atam işə gedirdi, mən ayıldım. Əvəzi qəlib burada. İkinci, budaq cümlə, baş cümlədən əvvəl gəlib günə. Ortada yenə işlənib ki. O, onunla işin olmaz. O səni çaşdırar, ona baxma. Onu sararlar başqa bir cümləyə, elə bilərsən, səni aldadarlar. Boş ver, print kafasından ondan çıxıyor.
Ha, mesela deyirəm ki, baxın, evə girmişdim ki, evə girmişdim ki, atam məni səslədi. Atam məni səslədi. Baxın, müəllimlər, zaman budaq cümləsinin ən gözəl sadələşmə forması anda əndə feili bağlaması. Çevirirəm bunu anda əndəyə. Evə girən atam məni çağırır. Deməli, o budaq cümləymiş. Bu bir. İkincisi də budaq cümlədə asıllıq intonasiyası olur. Evə girmişdim ki... Bax, sual yaranmır. Yox, yox, yox. Bax, bir var cümləni ikiyə qədər oxuyan, ikiyə qədərki cümləni oxuyuram, sual yaransın. Mən o vaxt ayıldım ki... Sual. Nə zaman? Avtomatik nə zaman yaranır? Evə girmişdim ki... Konkret bir sual yaranmır. Elə ki, belə bir vəziyyət yaranır. Bax, o budaq cümlə əvvəl yaranma formasıdır. Aydındır. Üçüncüsü, yenə budaq cümlə baş cümlədən əvvəl gəlir, ortada işlənir mədatı. Eynən bu nəmsi olur. Evə çatdın mı? O adətən belə bir süni şey var. Evə çatdın mı? Xəbər elə. Xəbər elə. Çatanda xəbər elə. Bax, orada. Yenə anda əndənə sadələşdi. Görsünüz. Yazımıza qalar. Hə, zaman budaq cümləsində bir balaca ehtiyatlı olur. Qalan burada isə heç kim hesab edə bilməz. Yəni, o kinin həm baş, həm budaq cümləni yazıya gəlir. Bayaq nə dedim? Bayaq dedim ki, əsasən baş cümlə əvvəldə gəlir, amma bir vəziyyətdə də budur. O da zaman budaq cümləsindədir. Sonra bir də digər budaq cümlələr kimi standart vəziyyət. Dördüncüsü, yenə budaq cümlə baş cümlədən əvvəl gəlir, ortada işlənir, sağ. Məyin edirəm ki, zaman budaq cümləsində ən çox nə əvvəl gəlir? Budaq əvvəl gəlir. Məsələn, deyirəm ki, nə vaxt çağırsam, gələrsən. Sadələşdirək. Çağıranda gələrsən. Gördünüz? Bu da belə. Bunları rayt eləyin. Hamısı buranı o vaxt aylanda nətər olur? Mən o vaxt aylanda atam işə gedirdim. Belə bir cümlə olur. Sərəfdə nətər olur? Yox, yox, bunu niyə çıxartın? Sən kim dedin ki? Bu, bura gəlməlidir. Əvəzi qəlidir. Təzər çıxmaydı, bayada nə bir qaşqabalı baxırsan. Mənim burada bir dənə rəhmətli şokoladım olmalıydı. Kim şokolad yiyir? İndi mən bu dərsi 5 qrupa izah eləməliyəm heç. Düşünün də 5 qrupa bu dərsi izah eləməliyəm. Çox zəhmət keçməliyəm. Bizim dərslər mükəmməl olur. Ən yaxşı dərs bizdədir. Ən yaxşı dərs bizdədir. Bizim dərslərə qoşulun. Bizlə hazırlaşın. Biz sizin miqdən keçəcəyinizə qarantı veririk. Mütləq gəlin, gəlin, bizdən alın. Ay Allah. Heç kim, heç kimə qarantı verə bilməz. Heç kim, heç kimə. Mümkün deyil. Belə, fikirlərinizi bizlə bölüşə bilərsiniz. Bəyənməyi unutmayın. Hələ ki, gedir, video gedir. Orada bir dəhmədən tıq eləyin. Az qalıb dişbə almağıma. Elə bir ki, hər bəyənmə neçə sent eləyir, necə edir? 0-0-0-0-1 nə bilmə. Gəl. Zaman budaq cümləsi, tərzi hərəkət budaq cümləsi danışdıq. Yer budaq cümləsi. Yer budaq cümləsi. Yer budaq cümləsi. Yer budaq cümləsi yazıq bir dənə budaq cümləsi. Bilirsiniz niyə? Çünki bunda ancaq budaq cümlə əvvəl gəlir. Budaq cümlə baş cümlədən əvvəl gəlir. Burada da işlənir sağ. Və yer budaq cümləsinin əvəzi qəlbləri bulardır. Baxın, oraya, orada, oradan. Məsələn, qururam ki, deyirəm, Yunus hara getsə, baxın, bir dənə bunu sizin üçün fərqli formada izah edim, yadınızda qalsın ki, çaşmayasınız. Yunus hara getsə, nə bilim, ora şad xəbər yayılır. Haraya? Oraya. Bax, həm ora, həm oraya deyə bilirəm. Amma Yunus hara getsə, məsələn, ora dağılır olsa, bu müftədə budaq cümləsidir. Aydın. Bax, fərq edin, diqqət edin. Mən oranı gördüm, ura, götürdüm, onu olmaz. Və yaxud Yunus hara getsə, oranı gözəlləşdirir, bu nə olacaq? Tamamlıq budaq cümləsi. Çünki haranın nəyin sualıdır? Tamamlığın sualıdır. Yunus hara getsə, məsələn, orada
Mehribanlıq olur. Bu nə olacaq? Yenə zəflik bu da. Məsələn, harada? Yunus hara getsə, oradan nə bilim, şad xəbərlə qayıdır. Haradan. Və yaxud Yunus hara getsə, məsələn, yazıram ki, ən gözəl yer oradır. Bu nə olacaq? Xəbər budaq cümləsi. Deməli, bu nəyə qədər deyirəm ki, budaq cümləyə aldanmaq olmaz. Budaq cümlə heç vaxt tabili mürəkkəb cümlə növünü müəyyən edə bilməz. Biz baş cümləni işləməliyik. Baş cümlə ilə. Aydındır. Baş cümlə ilə. Və bir də kəmiyyət budaq cümləsi. Çənəm çıxdı. 50 dəqiqə oldu. Kəmiyyət budaq cümləsi. Bu da yazıq bir budaq cümləsidir. Budaq cümlədir. Bunda da budaq cümlə baş cümlədən əvvəl gəlir. Adətən bizimkinlər bunu təyin budaq cümləsi ilə qarışdırır. Ortada işlənmişsə. Məsələn, deyirəm, fikir verin. Bax. Nə qədər istəsən, bir dənə diqqət edin bura. Nə qədər istəsən, vergül, o qədər oxu. Hərəkətə aiddir, hərəkətə aiddir. Oldu nə budaq cümləsi? Zəflik budaq cümləsi, yəni kəmiyyət budaq cümləsi. Nə qədər istəsən, o qədər kitab oxu olsa, indi bu nəyə aiddir? Ağa kitaba aiddir, bu olacaq təyin budaq cümləsi. Nə qədər istəsən, xeyri yoxdur, bu da olur qarşılıq güzəşt. Budaq cümləsi. Burada belədir. İstədiyin qədər oxu, istədiyin qədər kitab oxu. Bu sadələşmir. Nə qədər istəsən, yəni istədiyinə baxmayaraq xeyir yoxdur, verməyəcəm. Bu oldu. Deməli, qarşılıq güzəş budaq cümləsi. Bunları yazın. Bunlar vacib elementlərdir. Səbəb, məqsəd, budaq cümlələri. Axı, bunlar törəmə zəfliklərdir. Yadınıza gəlir. Bunlar, bu səbəb, məqsəd, budaq cümlələrində yəni diqqətli olun. Deməli, səbəb, budaq cümləsi və məqsəd, budaq cümləsi. Məqsəd, budaq cümləsi. Hə, buna diqqət edin. Səbəb fərqi nədir? Oxşar cəhəti orasındadır ki, bunların hər ikisini baş cümləsi budaq cümlədən əvvəl gəlir. Ortada nə bilim, ki, burada çünki də işlənə bilər. Axı səbəb bağlayıcısıdır. Yazın da bunu. Ki, çünki, yəni bilməli olaraq, çünki bağlayıcısını harada görür, səbəb budaq cümləsidir. Ancaq burada olur. Məqsəd budaq cümləsində də baş cümlədən əvvəl gəlir, ortada işlənir ki. Digər bir özəlliyi odur ki, məqsəd budaq cümləsində budaq cümlə ya olur feylin əmr şəklində, ya olur feylin arzu şəklində. Məqsəd budaq cümləsində belə olur. Amma səbəb budaq cümləsində isə belə bir ayrıcalıq yoxdur. Səbəb budaq cümləsi sadələşir dığı plus üçün qoşması ilə, yəni sizə rahat olsun deyə. Dığı plusdan da ola bilər, amma əsas biz bunu yada saxlayırıq. Bu isə adından da görür ki, nə ilə sadələşəcək? Mak plus üçünlə. Digər bir məsələ isə, indi nümunələrdə sizə deyəcəm. Baxın, yazıram ki, məsələn, Şəbnəm ağlayırdı. Çünki atası onu aparmadı. İndi bura yazıram. Şəbnəm ağlayırdı ki, atası onu aparsın və ya apara. Burada ikinci bir özəllik nədir? Səbəblə məqsəddə, bəzən biz məqsədələ nə səbəbə sualını verə bilirlər baş cümlədə. Məsələn, Şəbəblə nə səbəbə ağlayır, atası onu aparsın deyə. Amma ən primitiv yol nə məqsədlə sualıdır? Biz bunu zəhvliklə demişdik ki, onu tətbiq edeyim. Tətbiq elədim və əsələn, problem əl olur. Digər bir şey. Səbəb budaq cümləsində vəziyyət belə olur. Birinci budaq cümlə baş verir hadisələrin ardıcılığı ilə. İkincisi, baş cümlə baş verir. Yəni, əvvəl bu olub, sonra bu.
Ama burada əksinə, budur, hələ bunun olub olmayacağı da sual altındadır. Yəni, ağlayır ki, ağlayandan sonra atası onu aparsın, ama burada atası artık aparmayıb, bu indi hal-hazır neyini ağlayır. Bunu belə yada saxlaya bilər, səbəb məqsəd budaq cümlələrində, yazın bunu. Oyda, bunu yəni izləyəcəklə bir saat. Bəyəndiniz, kanala abunə olmağı unutmayın, fikirlərinizi bizlə bölüşməyi unutmayın. Bizim de motivasiyamız belə-belə şeylerdir. Yani sizin fikirlərinizdir, təkliflərinizdir, iradlarınızdır, paylaşmalarınızdır. Yani yaxınlarınızdan, əzizlərinizdən. Məsələn, burada biri var, artık yuxuluyor. Qaldı son iki budak cümlə. Son iki budak cümlə. Deməli, şərt budak cümləsi. Şərt budak cümləsi. Mənim bir dənə bura diqqət eləyək. Və qarşılıq güzəşt. Qarşılıq budak cümlə belə deyilir. Amma biz belə yada saxlayaq. Qarşılıq güzəşt budak cümləsi. Güzəşt budak cümləsi. Bunlar... Yəni, belə bir cümlə özü kesməmişik deyə. Nə şərt deyə bir cümlə özü kesmişik və ya qarşılıq güzəşt. Ona görə bu bəzən bizi çaşdıra bilir. Şərt budaq cümləsinin iki forması var. Birinci forma ən populyar formaldır. Budaq cümlə baş cümlədən əvvəl gəlir. Ortada işlənir sa və yaxud da sa işlənməyə bilər digər şərt bağlayıcılarla. Yəni burada budaq cümlənin tərkibində adətən nə olur? Şərt bağlayıcıları. Bağlayıcılar. Məsələn deyirəm ki, bax, sa olmaya da bilər. Ha? Məsələn, əgər varsa, əgər oxsa, məsələn, ola bilərsə. Amma baxın, indiki oxumur, deməli burada sağ olmayacaq. Bu artıq onu imkan vermir ki, sağ olsun. Yəni illa ki sağ olmalı deyə bir şey yoxdur da burada. Aydındır mı? Amma istənilən halda şərt bağlayıcılar varsa budaq cümlə əvvəl gəlir. Və bu tip budaq cümlələr, bax bu tip budaq cümlələr. Buradan sizin üçün yazıram ki, bunlar sadələşmir. Sadələşmir. Ümumi məzmundan bağlı olur. Bayaq dediyimiz, əvvəldə dedi ya üçüncü. Ümumi məzmundan bağlı olur. İkinci tip isə baş cümlə, budaq cümlədən əvvəl gəlir. Ortada işlənir ki və baş cümlənin tərkibində bu sözlər olur. Deməli, bu şərtlə, o şərtlə, bir şərtlə bu tipli ifadələr. Bunlar sadələşir. Məsələn, deyirəm ki, bir şərtlə razılaşaram ki, razılaşaram ki, mənlə gedəsən. Mənlə getmək şərti ilə razılaşaram. Bunlar sadələşir. Bu da olur bizim cümlədə xüsusləşmiş şərt zərfliyi. Mənlə getmək şərti ilə səndən razılaşaram. Deməli, bu tip nə olur? Sadələşir. Və bizə burada kömək eləyir şərti ilə ifadəsi. Bax, bu bizə kömək eləyir sadələşərlə. Gəldik ikinci qarşılıq güzəşt budaq cümləsi. Bunu hara fırlasam, budaq cümlə, baş cümlədən əvvəl gəlir, ortada işlənir. Baxın, sağ üstü 2 plus da, sağ üstü 2 plus belə, sağ üstü 2 plus da plus belə. Məsələn, çox yalvarsa belə, görürsünüz, çox yalvarsa da ona inanmadık. Bu tipli budaq cümlə sadələşir bu sözün köməyi ilə. Yalvarmasına baxmayaraq ona inanmadık. Deməli, buradan nəticə çıxardırıq ki, üstə buradan nəticə çıxardırıq ki, mən harada baxmayaraq sözünü görsəm, bunun sadələşməsidir. Buna deyilər qarşılıq güzəşt, xüsusləşmiş güzəşt zərfliyi. Baxmayaraq sözü. Ara qərək nəyin şəkilsidir? Feili bağlamadı. Deməli, bunu hara fırlasa zərflik olacaq. Feili bağlama olsa elə bir bədbəxtidir. Bu sadələşir. Yəni, bu sadələşən versiya. Buradan yazıram ki, sadələşir. Növbəti isə bizə çoxdan tanış olan budaq cümlə, baş cümlədən əvvəl gəlir, ortada işlənir. Lakin, fəqət, amma,
ancaq, nə bilim, isə və s. və ilaxır. Və burada nə işlənir? Düzdür, doğrudur və hərçəndir. Buna qarşılıq güzəş budaq cümləsinin bir növüdür. Məsələn, nümunə qururam buradan, deyirəm ki, düzdür. Evə gedib. Amma biz onu görməmişik. Görməmişik. Bu tipli budaq cümlələr adətən, yazıram bura, sadələşmir. Belə. Deməli, budaq cümlə növlərindən danışdıq. Əziz YouTube izləyicilərimiz, indi bilmirəm nə tər oldu, necə oldu, fikirlərinizi bizdən bölüşərsiniz. Kanala abunə olmağı unutmayın, bunu bölməyi unutmayın, paylaşmağı unutmayın. Bizə dəstək olmağı da heç unutmayın. İnşallah bu tipli videolarla tez-tez görüşünüzə gələcək. Özünüzü qoruyun. Sağlıqla qalın.